Nəhəng Bəhram, əmanətləri necə əlindən vermisən? Yəni, axır vaxtlar çox soruşursan, məktəbi çox soruşursan. Dedim ki, bəlkə bir qarışıqlıq olub. Dublyajda texnika lazımdır, bir də təbii ki, bacarıq. Hər kəs, hər aktor dublyajda bacarığı yoxdursa, bunu məncə səsləndirə bilməz. Eyni səsi yığışdırıb yerinə eynisini də Azərbaycanca qoymaq. Yəni, eynisi demək, oradakı aktorun rolundan tutmuş, söz sayından tutmuş, dublyajdakı olan anlayış var, lip-sync deyirlər buna, yəni dodaq hərəkəti. Bu lip-syncı belə eynisi ilə tutdurmaq. Xacəli mövqeyinə zərər vuracaq şeylər deyirsən. Bəlkə də artıq öz güşənə çəkilsən, bu dövlətə eləyəcəyin ən böyük xidmət olar. Necə ki, bir ata övladından vaz keçməzsə, mən də Səncər kimi igid övladlarımdan heç vaxt vaz keçməyəcəm. Səsimizi istənilən yəni melodiyaya sala bilirik. Amma əsasən bu kimdə daha yaxşı alınacaq prinsipi ilə yanaşırıq. Yəni bu da peşəkarlıqdan irəli gəlir. Aktor özü tapır, özü düzgün olanı seçir, yazır. İşdir əgər, yəni iş prosesində görsən ki, adam o qədər aludə olur o işə, çətinlik çəkir o sözü tapmağa, onda yenə də biz onun köməyinə gəlirik ki, bunu yox, bunu deyil. İngilis dilində hansısa bir səhnədə üç sözdən ifadə bir fikir varsa, onu biz maksimum dərəcədə eynisini tərcümə eləyib üç sözlə də ifadə eləməyə çalışırıq ki, artikulyasiya uyğun gəlsin. Oradakı söz harada başlayıb, harada bitibsə, eyni şəkildə də Azərbaycan dilində də orada başlasın, həmin duyğu ilə orada da bitsin. Bəlkə sən xanla danışıb icazə alasın? Yaxşı, artıq bitdi, kaş ki, yoxdur. Ümumiyyətlə, biz dublyaj aktyorları öz həyatımızı dublyajsız təsəvvür eləmirik. Bəlkə də bir aktrisa kimi mənə nəsib olmayan obrazları səsləndirirəm. Heç olmasa ondan bir zövq alıram. Mən lənətli deyiləm. Çirkini deyiləm. Adım Əmrədir. Valla, niyə belədir, heç soruşmamışam. Biz ona uyğun, o obraza yaxın, o hissləri, o emosiyaları, o hayqırtıları tamaşaçıya mütləq surətdə öz dilimizdə, ana dilimizdə çatdırmalıyıq. Çox gözəl filmlər səsləndiririk. Bizim studiya, yəni texniki baxımdan çox yaxşıdır. Bütün studiyalardan fərqlənir. Mən buna görə çox sevinirəm ki, bizə yəni belə bir şərait yaradılır Xəzər Televiziyası tərəfindən.